8-ci sinif ingilis dilinə baxırıq. Deməli, burada mətni oxuyuruq. Görürük ki, pizza və sushidən danışır. Yəni, iki ayrı-ayrı qidadan danışır. Onun hazırlanma forması necə olur? Burada deməli, A bəndi səhvdir. Çünki təkcə sushidən yazıb. B bəndində why people eat fast food every day. Yəni, burada bu suala cavab verən bir şey yoxdur bu mətndə. Baxın, two, 2, traditional foods, ənənəvi. Deməli, 2 ənənəvi yemək. Deməli, bu düzgün cavabdır. Daha doğrusu D bəndi düzgün cavab. Soru-sayıda baxmaq, çünki onların sushi originally come from. Deməli, bunun cavabı bəli, Japandır. Bir də baxaq. Bəli. Deməli, people in different countries, deməli, müxtəlif ölkələrdə olan insanlar eat pizza only with tomato sauce. People in different countries. Baxaq görək necə yazılıb mətndə. Deməli, never eat pizza or sushi səhvdir. Dislike make pizza with only olives. Only with tomato sauce. Bəli. Bu deməli mətndə və sualda budur. Düzgün cavab Y bəndidir. Variant Y bəndi düzgün cavab olacaq. Deməli, pizza true'nu seçirik. Pizza was first made in Japan. Sushi includes rice and fish. Bu düzdür. Sushi began as simple street food. Both foods are popular around the world. Düzgün cavab 2 ilə 4 olacaq. Deməli, which word from the passage fits the following definition? Having a small distance between two opposite sides. Bu olacaq. Sin sözü mətndə də var. Nazik deməkdir. Belə. People all over the world celebrate. Bu düzdür. Qeyd edir. Yeni ili. Eating too many fatty foods. Fatinin sinonimini tapırıq. Oily. Düzdür. Deməli, delicious dadlıdır. Juicy şirəlidir. Dry qurudur. Healthy sağlam. Oily isə düzgün cavabdır. To consist ibarət olmaqdır. To be formed from something bir olacaqdır. To recommend təklif etməkdir. To spread isə yaymaq, örtünmək. Bu belə. Deməli, bu da belə. Deməli, 1C, 2A, 3B. Düzgün cavab A bəndi olacaq. Sonra gəlirik antonimə. Flat, empty. Deməli, bitter acıdır, sour turşdur. Antonim deyil. Deməli, complete full deyil. Obvious secret deyil. Chilly cool. Yəni, düzgün cavab olacaq chilly cool. Chilly soyuq, çox soyuqdur. Cool isə sərin, dayanmaq istəyim, layım. Deməli, baxırıq. What did people in Central America use corn? Burada isə olacaq cornflakes. Deməli. Dear readers, healthy eating is very important for our bodies. Fresh fruits and vegetables give us vitamins and energy. Eating too much fast food can make us tired and unhealthy, but choosing natural foods helps us feel strong and happy. Deməli, baxırıq. Correct statement seçirik. Fast food is always good for health. Safety. People should never eat fruits. Safety. Healthy eating makes people feel tired. Safety. Fruits and vegetables give energy and vitamins. Vegetables are not useful. Bu da safety. Cooking at home is a great way to enjoy food. People can try new recipes, mix spices, and make dishes for family and friends. Home-cooked meals are usually fresher and healthier than food from restaurants. Deməli, yenə düzgün seçirik. Cooking at home is only for chefs. Səhvdir. People can't cook without restaurants. Səhvdir. Yəni, bu fikir səhvdir. Düz cavabdır. People can't cook without restaurants. Amma bu səhvdir. Boring, bu da səhvdir. Restaurant always serve, bu da səhvdir. Düzgün cavab C bəndi. Deməli, burada düzgün cavab A bəndidir. Bunlarda səhvlər var. Məsələn, fall. Deməli, burada olmalıydı. Fall. Failed olmalıydı. Dig, burada U olmalıydı. Yəni, hər səhvləri var. Qayda səhvləri baxsaq görərsiniz, düzgün cavab bəndidir. They have just deməli, the cafe. They are walking down. Deməli, burada they have just leave the cafe. İndicə tərk etdilər. Just left olacaq. They have just left the cafe. Düzgün cavab deyə bəndə olacaq. İndicə tərk etdilər mənasında left olacaq.
Deməli, regular verb seçirik. Deməli, forgive, ruin regulardır. Düzdür bu. Bark da regulardır. Burada isə düzgün cavab olacaq. Deməli, regular seçirik. Burada olacaq rap və roll. Yəni 2-3 olacaq. Deməli. My uncle has-dən sonra nə olar? Deməli, baxırıq ki, burada birinci zaman quruluşuna baxırıq. Has never olacaq. Has never been to a food restaurant. He doesn't like, first of all. Fish at all. He doesn't like fish at all. Deməli, düzgün cavab olacaq. Never, for olmayacaq. They, deməli, since varsa, deməli, since olan cümlədə biz are yox, have been götürəcəyik, have been, has been, present perfect zamanı götürəcəyik. Have you ever, deməli, have you ever eaten olacaq. Necə ki, burada have been, bu bin nə idi? Was, were, been. Onun deməli, participle to idi, burada da participle to götürəcəyik.